İlkin qiymətləndirməyə görə işğaldan azad edilmiş ərazilərdə 1,5 milyona yaxın mina bastırılıb. Bu barədə ANAMA İdarə Heyətinin sədri Vüqar Süleymanov deyib. Onun sözlərinə görə bu müddət ərzində aşkar olunmuş piyada əleyhinə mina sayı 34.477-dir. 20-ci ilin noyabrından bugünə qədər 170 min hektardan çox ərazi mina və partlamamış hərbi sursatlardan təmizlənmişdir və 34 mindən çox piyada əleyhinə mina, 20 mindən çox tank əleyhinə mina və 109 mindən çox partlanmış hərbi sursat aşkar edilərək zərərsizləşdirilmişdir. Qarabağ Dirçəliş Fondunun İdarə Heyətinin sədri Rəhman Hacıyev bildirib ki, işğalçı Ermənistan tərəfindən həmin ərazilərdə yerləşdirilən minalar Qarabağda həyata keçirilən bərpa və quruculuq işlərinin daha sürətlə aparılmasına, eyni zamanda 30 il müddətində doğma yurdlarından didərgin düşmüş məcburi köçkünlərin öz evlərinə və gündəlik həyatlarına geri dönməsinə ciddi maneə törədir. Böyük qayıdış, ümumiyyətlə dayanıqlı məskunlaşma, təhlükəsizlik təmin edilmədən mümkün deyil. Bu səbəbdən də ANAMA-nın işləri haqqında məlumatın ictimaiyyətə təqdim olunması, fondun donorları tərəfindən bu fəaliyyətin dəstəklənməsi bizim üçün bir məqsəddir və bugün burada maarifləndirməklə eyni zamanda alınan 3 mina axtaran qəhrəman itin də ANAMA-ya təqdim olunması mərasimi baş tutacaq. Həmçinin bildirilib ki, beynəlxalq aləm Azərbaycanın mina probleminə lazımı diqqət ayırmır. Bu məsələdə də ikili standartlar hökm sürür. Ərazilərimizin mina və partlamamış sursatlardan təmizlənməsi üçün maliyyənin 95% dövlətimiz tərəfindən ayrılır. Qalan 5% isə digər dövlətlər və beynəlxalq təşkilatlar tərəfindən təmin edilir. Şəhla Poladova, Əli Cəfərov, Səbuhi Mustafayev, Xəzər Xəbər.